Bu mahnını görkəmli bəstəkarımız Rauf Hacıyev 1967-ci ildə ekranlara çıxan Əhməd Hardadı filmi üçün bəstədir. Sözləri şair Tələt Əyyubova məxsus bu mahnı elə həmin dövrdən Azərbaycan üzümçülərinin bir növ himninə çevrildi. Filmdən həmin parçanı sizə təqdim eləməyimiz də təsadüfi deyil. Bugün biz də sizə üzümdən, daha doğrusu Azərbaycanda üzümçülüyün tarixindən danışacaq. Azərbaycan ərazisində aparılan arxeoloji qazıntılar və tarixi mənbələr ölkəmizdə üzümçülüyün tarixinin Qobustan qaya üstü rəsimləri qədər qədim olduğunu sübut edir. Ağdam rayonunun Üzərliktəpə qədim yaşayış yerindən və Göygöl rayonundakı qurqanlardan eramızdan əvvəl 2-ci minilliyə aid daşlaşmış üzüm tumlarının tapılması ən qədim zamanlardan bu bitkinin xalqımızın məişətində mühüm rol oynamasından xəbər verir. Münasib iqlim şəraitinə malik bölgələrdə əhalinin bağçılıq təsərrüfatında yetişdirilən üzümdən əsasən sirkə, bəhməz, abqora suyu, kişmiş, İslam dininin yayılmasına qədər isə həm də şərab hazırlanmasında istifadə edilirdi. Üzümçülüyün Azərbaycanda aqrar təsərrüfat sahəsi kimi sənaye əsasları ilə inkişafı yalnız 19-cu əsrin ortalarından başlandı. Bu, həmin dövrün regionda baş verən siyasi hadisələrlə bağlı idi. 1817-ci il mayın 10-da İmperator 1. Aleksandr Almaniyada üzücü müharibələrdən və təriqətlər arası çəkişmələrdən əziyyət çəkən Şvab ailələrinin Cənubi Qafqaza köçürülmə barədə xahişinə razılıq verdi. Bundan bir il sonra Çar Rusiyasının, xüsusən də Güney Qafqazın millətlər xəritəsinə yeni bir rəng əlavə olundu. 1818-ci ilin qışından başlayaraq, ilk Alman ailələri məskunlaşmaq üçün Azərbaycana gəldi. 1819-cu ilin yazında onlar keçmiş xanlıqlar kəndinin yerində Yelenindorf qəsəbəsini saldılar. Bunun ardınca, indiki Şəmkir rayonu ərazisində Annenfeld, Eigenfeld və Görgsfeld, Tovuz rayonu ərazisində Traubenfeld, Axstafa rayonunda isə Grimfeld və Yelizavetinka qəsəbələri yaradıldı. Əlverişli iqlim şəraiti və münbit torpaq sahələri Alman kolonistlərə öz dədə-baba peşələri olan üzümçülük və şərabçılıqla məşğul olmağa imkan verdiyindən tezliklə bu ərazilərdə böyük üzüm plantasiyaları salındı. 19-cu əsrin sonlarında artıq üzüm becərilməsi, şərab və konyak növlərinin istehsalı Alman əhalinin əsas gəlir mənbəyinə çevrildi. 20-ci əsrin əvvəllərində Yelenindorfda fəaliyyət göstərən Gumbel qardaşları və Forer qardaşları şirkətlərinin məhsulları təkcə Rusiyada deyil, Avropada da məşhur idi. Almanların uğurları yerli istehsalçıların da bu sahəyə maraq göstərməsinə, bu da öz növbəsində üzümçülükdə əsl sıçrayışa səbəb oldu. 1913-cü ildə Bakı quberniyasında üzümlüklərin sahəsi 12 min hektara, Yelizavetpol quberniyasında isə 13 min hektara çatmışdı. Şərq bölgələrindən ildə orta hesabla 25-30 min tona qədər, qərb bölgələrindən isə 28-54 min tona qədər üzüm yığılırdı. Ümumilikdə isə Naxçıvan qəzası və Zaqatala dairəsi daxil olmaqla Azərbaycanda ildə orta hesabla 65-100 min ton üzüm məhsulu yığılırdı. Bütün bu məhsulun 60%-dən çoxu Ağayev qardaşları, Qummil qardaşları və Forer qardaşları şirkətlərinə məxsus idi. 1920-ci ildə Azərbaycan bolşeviklər tərəfindən işğal edildikdən sonra fərdi sahibkarlara məxsus müəssisələr kimi bu şirkətlər də milliləşdirildi və istifadəsiz qaldı. Ancaq bu uzun sürmədi. Artıq 1921-ci ildə Sovet rəhbərliyi istehsal kooperativlərinin yaradılmasına icazə verdi. Təbii ki, almanlar bu fürsəti əldən qaçırmadılar. Elə həmin il onlar həmin şirkətlərin bazasında Konkordiya üzümçülük və şərabçılıq kooperativinin yaradılmasına nail oldular. Konkordiya kooperativi 8 Alman koloniyasının hamısını əhatə edirdi və yerli əhalinin 96,1% onun üzvü idi. Üzümün becərilməsindən hazır şərab məhsulunun satışına qədər bütün prosesləri həyata keçirəcək kooperativə dövlət krediti verilməklə bərabər yeni üzümçülük sahələri də ayrıldı. Kooperativi idarə edən vəzifəli şəxslər üzümçülük və şərabçılıq sahəsində böyük təcrübəyə malik olduqlarından tezliklə kreditlər ödəndi və gəlir əldə edilməyə başladı.
1923 ilde Concordia'da yaratılan entomoloji kabinetinde üzüm ziyan vericilerine karşı mübarize yolları ve gübrelerin tetbiki usulları tetkik edilirdi. Artık 1925 ilde kooperatif 21 milyon litre kadar şarap istihsal etmişti. 1926 ilde kooperatifin 9 şarapçılık, 5 kanyak zavodu, 11 şarap zirzemisi, 3 istihanası, 3 elektrovoz stansiyası, müxtəlif emlatxanaları vardı. Təkcə Azərbaycanda deyil, SSR-nin müxtəlif sahələrində Konkordiyanın şərab məhsulları satan 183 mağazası var idi. Həmin dövrdə Azərbaycanın başqa bölgələrində də kəndlilər onlara verilmiş torpaqlarda üzümçülüklə məşğul olmağa başlamışdılar. Bağçılıq və üzümçülüyün dirçəldilməsi üçün dövlət tərəfindən də müəyyən tədbirlər görülürdü. Ancaq bu tədbirlər əsasən 1917-20-ci illərdə regionda baş verən ictimai-siyasi hadisələr nəticəsində baxımsızlıq ucbatından məhv olmuş üzümçülük təsərrüfatlarının bərpasına yönəlmişdi. Yalnız 1925-ci ildə üzümlüklərin sahəsini 1913-cü ildəki səviyyəyə 26 min hektara çatdırmaq mümkün oldu. Ancaq həmin illərdə bolşeviklərin apardığı kollektivləşmə siyasəti üzümçülüklə məşğul olmaq istəyən kəndlilərin əlindən pay torpaqlarının alınması ilə nəticələndi. Üzümçülükdə az-çox səriştəsi olanlar ya qolçomaq kimi güllələndi, ya da sürgün olundu. Bu represiyalar Concordia kooperativindən də yan keçmədi. Kooperativ ayrı-ayrı kolxozlara bölündü. Xanlar rayonu Telman adına internasional kolxozun üzvləri Nemeslər və Asurular yerli sovetlər seçkiləri əsasnaməsini aktivliklə öyrənirlər. Bu kimi xronikadakı insanların heç ağlına da gəlməzdi ki, cəmi 2 il sonra onları necə dəhşətli fəlakətlər gözləyir. İkinci Dünya Müharibəsinin elə ilk aylarından Azərbaycanda yaşayan almanlar Orta Asiyaya və Sibirə sürgün edilirlər. Bəzi təcrübəli mütəxəssislərin itirilməsini nəzərə almasaq, almanların köçürülməsi Gəncə Qazax zonasındakı üzümçülüyə elə də ciddi təsir eləmədi. Çünki bu ərazidə üzümçülük artıq oturuşmuş bir sahəyə çevrilmişdi. Kirovabad bir nümrəli üzüm savxozu, hər şey cəbhə için, hər şey qələbə için şüarını şərəflə yerinə yetirir. Savxozun Stakhanovçularından Məryəm Həsənova yoldaş gündəlik normanı 260% ödəyir. Həsənova əsmi, Baradayeva Anna və başqaları Məryəmdən heç də geri qalmırlar. Savxozun datlı bəkməzləri, əla növlü şarabları və s. üzüm məhsulu faşizm üzərində qələbəni təmin etmək üçün sərf olunur. 40-cı illərin sonu, 50-ci illərin əvvəllərində plantasiyalarda yetişdirilən üzümün böyük hissəsi texniki üzüm sortları idi və onlar əsasən şarabçılıq müəssisələri üçün nəzərdə tutulmuşdu. Əhalinin süfrə üzümü ilə təmin olunması vəzifəsini tarixi üzümçülük ənənələrinə malik Abşeron yarımadasındakı meyvəçilik savxozları yerinə yetirirdi. Plantasiyalarında əsasən yüksək şəkərliliyə malik Axşanı, Qaraşanı, Dərbəndi və başqa üzüm sortları yetişdirən bu savxozların məhsulları yalnız Respublika bazarında deyil, bütün keçmiş Sovet İttifaqında məşhur idi. Azərneftin fəaliyyət təchizatının Türkan kəndində olan 5 nümrəli üzümçülük savxozu. Bu il savxozda bol məhsul yetişdirilmişdir. Abşeronun ən əla və şirəli üzüm növlərindən Şani. Toplanmış məhsul burada növlər ayrılır. Usta üzümçülərdən Məryəm Mütəllib qızı və 73 yaşlı Əliyağa Əliyev üzümləri növlər ayırmaqda çox mahirdirlər. Bakı neftçiləri bu ildə arası kəsilmədən bol və əla keyfiyyətli üzümlə təmin olunurlar. Abşeron bağlarından danışıb onun əvəzsiz neymətlərindən, Axşanıdan, Qaraşanıdan danışmamaq ən azı insafsızlıq olardı. Abşeronun qumsal torpaqlarında yetişdirilən bu üzüm sortlarının dadı tamam başqadır. Təsəvvür edin ki, Axşanının şəkərliliyi 36%-dən çoxdur. Salam mələküm, Akəri. O, əleyküm salam. Bərəkətli olsun. Ay, sağ ol, çox sağ ol.
Ay qonşu, bu dərbəndidir. Ye dadına bax. Bunda bir tam var ha. Bu calaqdır. Axşamı ilə dərbəndinin calağıdır. Deyirəm axı, bunda nə yaxşı tam var. Ay axşarım, indi bunun adı nədir? Ay qonşu, nə bilim? Ağadayı var. Ağbici var. Hələ bəlkə elə bunun adını elə Ağa Kərimi qoyaq. Abşeron bağlarında bağbanlarımız tərəfindən calaq olunmuş onlarla belə üzüm sortları vardı. Ancaq yüksək şəkərliyinə baxmayaraq bu üzümlər şərabçılığa yaramırdı. Həmin illərdə şərab sənayesi üçün yetişdirilən ayrı üzüm sortları vardı. Səfərəliyev rayonundakı Azərbaycan safqozunda onlarla müxtəlif üzüm sortları becərilir. Bunlardan çaxırçılıq üçün ən qiymətli növlər mədrəsə, takviyeri, bayan şirə və xındoğnu sortlarıdır. Yeni məhsul çaxır zavodlarına göndərilir. Son illər respublikada böyük şərabçılıq sənayi yaradılmışdır. Şərabın hazırlanması və şüşələrə tökülməsi mexanikləşdirilmişdir. Əla markalı müxtəlif çaxırlar, konyaklar və şampan şarabı. Alıcılar üçün Azərbaycan markası şarabın yüksək keyfiyyətini göstərir. Azərbaycan şarabının ildən ilə artan bu şöhrəti keçmiş əsrdə ona olan tələbatı da artırır. Odur ki, 50-ci, 60-cı illərdə plantasiyaların genişləndirilməsi ilə yanaşı, plantasiyalara aqrotexniki qulluq, ziyanvericilərlə mübarizə məsələlərinə də böyük diqqət yetirilirdi. Bu məqsədlə Azərbaycan Elmi Texniki Bağçılıq, Üzümçülük və Subtropik Bitkilər İnstitutu yaradıldı. Azərbaycanın kimyaçı alimlərinin hazırladıqları müxtəlif preparatlar Respublikamızın bağçılıq təsərrüfatında, eləcə də üzüm plantasiyalarında ziyanvericilərə və müxtəlif xəstəliklərə qarşı mübarizədə uğurla istifadə olunurdu. Bütün bu görülən tədbirlər nəticəsində 60-cı illərin sonunda Azərbaycanda istehsal olunan üzüm və şərab məhsullarının həcmi həm kəmiyyətcə, həm də keyfiyyətcə xeyli yüksəldi. Azərbaycan kənd zəhmətkeşlərinin böyük arzusu həqiqətə çevrildi. Yuxarı Şirvan magistral kanalının birinci növbəsi işə salındı. Yuxarı Şirvan kanalı açıldı. Mingəçevir ambarının suyu kolxoz tarlalarına axmağa başladı. Yuxarı Şirvan magistral kanalının işə salınması, ətrafda yerləşən kolxozlarda kənd təsərrüfatının bütün sahələrində məhsuldarlığın daha da yüksəlməsinə imkan yaradacaqdır. Yeni meliorasiya qurğularının və suvarma sistemlərinin istifadəyə verilməsi, suvarılan torpaqların ümumi sahəsinin artırılması və əkinə yararlı torpaq sahələrinin çoxaldılması hesabına Azərbaycanın Aran rayonlarında, eləcə də qədim üzümçülük diyarı olan Naxçıvanda yeni plantasiyalar salındı. Bundan sonra Muxtar Respublikada üzüm plantasiyalarının sahəsi 2 dəfəyə qədər artdı. Üzümün emalı və yüksək keyfiyyətdə şərab istehsalı üçün qədim diyarın müxtəlif köşələrində o dövr üçün ən müasir zavodlar və istehsal sahələri istifadəyə verildi. Məhsulları ölkəmizdən uzaqlarda belə məşhur olan Naxçıvan şərab zavodu. Respublikanın bütün zəhmətkeşləri ilə birlikdə zavod kollektivi də 40 illik şərəfinə sosializm yarışına qoşulmuşdur. Müəssisədə əsas iş proseslərinin avtomatlaşdırılması əmək məhsuldarlığını xeyli artırmışdır. Yarış qabaqçılarından Fatma Zeynalova, Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Ali Sovetinin deputatı Simuzər Hacıyeva və başqaları yüksək keyfiyyət uğrunda səy ilə çalışırlar. Doğrudan da həmin illərdə Azərbaycan üzümçülüyündə inkişaf vardı. Bunu inkar eləmək olmaz. Ancaq qazanılan uğurlar Azərbaycanın bu sahədəki imkanlarının kiçik bir hissəsiydi. Təsərrüfatların ixtisaslaşmasındakı qüsurlar, üzüm sortlarının əkilməsi zamanı yerli şəraitin düzgün qiymətləndirilməməsi mövcud potensialın səmərəli istifadəsinə imkan vermirdi. Bu səbəbdən də Azərbaycan keçmiş SSR-nin ən böyük üzümçülük və şərabçılıq respublikaları sayılan Moldovadan, Ukraynadan və Gürcüstandan xeyli geri qalırdı. Respublikamızın bu sahədə imkanları və potensialı həmin respublikalardan qat-qat artıq olmasına baxmayaraq, 1970-ci ilə qədər onlarla rəqabətə girmək Azərbaycan üzümçüləri üçün mümkünsüz görünürdü.
1969-cu il iyunun 14-də Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin plenumunda Heydər Əliyevin Azərbaycan KPMK-nın birinci katibi seçilməsi respublikada xalq təsərrüfatının digər sahələri ilə yanaşı üzümçülüyün də inkişafına böyük təkan verdi. Üzümçülüyün iqtisadiyyatımız üçün böyük əhəmiyyətə malik olduğunu yüksək qiymətləndirən respublika rəhbərinin şəxsi təşəbbüsü ilə 1970-ci ildə Azərbaycanda üzümçülük və şərabçılıq sahəsinin inkişafını idarə eləmək və tənzimləmək məqsədi ilə Dövlət Üzümçülük və Şərabçılıq Komitəsi yaradıldı. Bu dövrdə üzümçülüyə dair aparılan geniş tədqiqat işlərindən sonra respublikada üzümçülük və şərabçılığın intensiv inkişafını təmin etmək üçün perspektivli təbii iqtisadi bölgələr müəyyənləşdirildi. Bunun ardınca isə bu bölgələrdə mövcud üzümlüklərin vəziyyətinin yaxşılaşdırılmasına, yeni üzümlüklərin salınmasına və üzümçülük üzrə ixtisaslaşdırılmış təsərrüfatların təşkil olunmasına başlandı. Nəticə uğurlu oldu. 1970-ci ildə üzümlüklərin sahəsi 121 min hektar, üzüm tədarükünün həcmi isə 200 min tona yaxın idisə, 1973-cü ildə Azərbaycan üzümçüləri 151 min hektardan 400 min tona qədər üzüm toplamışdılar. Bu rəqəm həmin illərdə respublikamız üçün rekord göstərici olsa da son hədəf deyildi. Elə 1974-cü ildə burada, indiki Şəhriyar adına Mədəniyyət Sarayında keçirilən üzümçülərin respublika yığıncağı da bu hədəflərin müzakirəsinə həsr olunmuşdu. Son illər Azərbaycanda üzümçülük kənd təsərrüfatının ən mühüm sahələrindən birinə çevrilmişdir. Respublika üzümçülərinin yığıncağında Azərbaycan SSR Dövlət Üzümçülük və Şərabçılıq Komitəsinin sədri Rızayev məruzə etdi. 1973-cü ildə üzümçülərimiz xüsusilə yaxşı işləmişlər. Respublika ilk dəfə olaraq dövlətə 400 min ton üzüm təhvil vermişdir. Çıxış edənlər söz verdilər ki, Azərbaycan üzümçüləri öhdəçilik planını da yerinə yetirəcək və bu il 450 min ton üzüm yığacaqlar. Yığıncaqda Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyev yoldaş nitq söylədi. Üzümçülük indi Azərbaycan Respublikasının iqtisadiyyatında olduqca böyük yer tutur. Qəbul edilən hər bir qərarın, verilən hər bir tapşırığın icrasına Heydər Əliyev özü şəxsən nəzarət edirdi. Hər il kənd təsərrüfat məhsullarının, eləcə də üzümün yığımı ərəfəsində respublika rəhbəri rayonlara səfər edir, vəziyyətlə yerində tanış olurdu. Belə səfərlər zamanı Heydər Əliyev işlərin gedişi, mövcud problemlərlə bağlı ilk informasiyanı sadə zəhmət adamlarından almağa üstünlük verirdi. Cəlavad zəhmətkeşləri Heydər Əliyev yoldaşı üzüm plantasiyalarında qarşıladılar. Bol məhsul yetirmiş rayon əməkçiləri Heydər Əliyev yoldaşla görüşə yeni əmək qələbələri ilə gəlmişdir. Ötən il 90 min ton məhsul istehsal etmiş kənd əməkçiləri bu il dövlətə 105 min ton üzüm satmağa söz veriblər. Təsərrüfat rəhbərlərinin və fəhlələrin ürək sözləri də bu müvəffəqiyyətlərdən xəbər verildi. Heydər Əliyev yoldaş, qabaqcıl kollektivlərin iş təcrübəsini kütlələr arasında geniş yaymağı tövsiyə etdi. Cəlləbad üzümçülərindən söz düşmüşkən, bir məsələni də qeyd eləmək istəyirəm. Bu rayona səfərlərindən birində bir vacib məqam Respublika rəhbərinin diqqətindən yayılmadı. Bu, rayonun təsərrüfatlarında əkilən üzümün sortları ilə bağlı idi. Həmin illərdə Respublikada üzümçülük sahələrinin 75%-ni texniki üzüm sortları təşkil edirdi. Mövcud üzümlüklərdə süfrə və texniki sortların əkinləri arasındakı nisbətin belə qeyri-mütənasib olması Respublika rəhbərini də, mütəxəssisləri də ciddi düşündürən məsələlərdən idi. Cəlilabad rayonunun plantasiyalarında ənənəvi süfrə üzümü sortlarının yüksək məhsuldarlığa malik olduğunu öyrənən Heydər Əliyev, gələcəkdə öz keyfiyyəti ilə üstünlük təşkil edən yerli üzüm sortlarının əkin sahələrinin artırılması barədə göstəriş verdi. Nəticədə 80-ci illərdə Cəlilabad rayonu respublikada ən çox süfrə üzümü istehsal edən rayonlardan birinə çevrildi. Qaraşanı, Axşanı, Ağadayı, Təbrizi üzüm sortları illər boyu faiz süfrəmizi bəzəmişdir.
Bu dadlı süfrə üzümlərinin çeşidinin artırılması, əhalinin kişmiş, üzüm şirəsi ilə bol təmin olunması üçün Cəlilabad rayonunun zəhmətkeşləri əzmlə çalışırlar. Rayonun üzüm plantasiyalarında yetişdirilən süfrə üzümlər Bakıya, eləcə də bir sıra qardaş respublikalara göndərilir. Üzümçülüyün inkişafına dair nəzərdə tutulan tədbirlərin uğurla həyata keçirilməsi nəticəsində üzüm plantasiyalarının sahəsi 80-ci illərin əvvəlində 268 min hektara çatdı. Tovuz, Cəlilabad, Şamaxı, Şəmkir, Xanlar, Naxçıvan Muxtar Respublikası kimi iri üzümçülük rayonları meydana gəldi. Təbii iqtisadi şəraitdən səmərəli istifadə edilməsi yüksək keyfiyyətli süfrə üzümü və şərab istehsal olunmasına imkan verdi. Şamaxı, Cəlilabad, Ağdam, Füzuli, Xanlar, Qazax, Tovuz, Şəmkir rayonlarının hər birində ildə 100 min tona qədər üzüm tədarük edilirdi. Həmin illərdə Respublikada üzüm istehsalı 2 milyon tona, çaxır materialı 110 milyon dekalitrə, şərab 10,4 milyon dekalitrə, konyak şərabı 1,4 milyon dekalitrə, şampan şərabı isə 1,5 milyon dekalitrə çatdı. Azərbaycan istehsalı olan bu məhsullar təkcə keçmiş Sovet İttifaqı ərazisində deyil, həm də sosialist bloku ölkələrinə göndərilirdi. ...1976-1980-ci illərdə xarici ölkələrə 2,5 milyon dollar dəyərində 110 min dekalitr konyak, 32 milyon 600 min manatlıq şampan şərabları göndərilmişdi. Respublikada hazırlanan şərablar, konyaklar İtaliya, Fransa, Yugoslaviya sərgilərində qızıl və gümüş medallara layiq görülmüşdü. Bu uğurların əsasında ilk növbədə üzümçülük və şərabçılıq sahəsinin elmi əsaslarla inkişafına göstərilən diqqət dayanırdı. Bu məqsədlə hələ 1976-cı ildə Heydər Əliyevin göstərişi ilə Respublikanın bütün zonalarında üzümçülük və şərabçılığın elmi əsaslarını öyrənmək, eləcə də elmin aliyyətləri istehsalata tətbiq etmək məqsədi ilə Üzümçülük və Şərabçılıq Elmi Tədqiqat İnstitutu yaradılmış, Naxçıvan Muxtar Respublikasında, Gəncə şəhərində, Şamaxı və Cəlilabad rayonlarında onun təcrübə stansiyaları və dayaq məntəqələri açılmışdı. На дегустацию подается вино Садылы, сухое, белое, виноград Баян Ширей. 70-ci, 80-ci illərdə Üzümçülük və Şərabçılıq Elmi Tədqiqat İnstitutunun degustasiya zalında belə tədbirlər tez-tez keçirilirdi. Keçmiş SSR-nin üzümçülük respublikalarından gələn mütəxəssislər Azərbaycan üzümçülərinin və şərabçılarının qazandığı uğurlarla tanış olmaq, fikir mübadiləsi aparmaq üçün respublikamıza səfərlər edirdilər. Doğrudan da öyrənməli çox şey vardı. Həmin dövrdə Azərbaycanda üzümçülüyün səviyyəsini təsəvvür eləmək üçün SSR-i Statistika Komitəsinin 1985-ci ilə aid məlumatlarından götürülmüş bu cədvələ diqqət yetirir. Keçmiş SSR-nin üzümçülüklə məşğul olan 11 respublikasında üzümçülüyün vəziyyətini əhatə edən bu cədvəldə 3 vacib parametr əsas götürülüb. Hər respublika üzrə üzümlüklərin sahəsi 1981-85-ci illər ərzində yığılan məhsulun orta göstəricisi və hər hektardan yığılan məhsulun miqdarı. Hər 3 parametr üzrə Azərbaycan digər respublikaları böyük fərqlə qabaqlayır. Bu məhsul bolluğunun nəticəsi idi ki, həmin dövrdə hər il respublikanın ticarət təşkilatlarına 30 min ton, keçmiş SSR-nin iri şəhərlərinə və vilayətlərinə 230-240 min ton süfrə üzümü göndərilirdi. Əhalinin qış aylarında təzə üzümlə təmin edilməsi üçün üzümçülük təsərrüfatlarında hər birinin tutumu 6 min ton olan 17 soyuducu refrijerator ambarı vardı. Onu da deyim ki, bu sadəcə rəqəmlər deyil. Həmin illərdə Azərbaycanda üzümçülük respublika büdcəsinin formalaşmasında neft sənayesi ilə rəqabət aparan bir sahə idi. Azərbaycanda kənd təsərrüfatından əldə olunan ümumi mənfəətin 40% üzümçülüyün payına düşürdü. Təbii ki, bu inkişaf kənd zəhmətkeşlərinin rifahının yüksəlməsində də mühüm rol oynayırdı. Təsərrüfatların gəlirlərinin artması nəticəsində mənzil tikintisi və abadlıq işləri rayon mərkəzlərində və kəndlərdə böyük vüsət almışdı. Aqrar sahədə qazanılan tarixi uğurlara uyğun olaraq bölgənin siması dəyişir, abadlıq işləri genişlənir və əhalinin məişət şəraiti yaxşılaşırdı. Kənd əhalisinin pul gəlirləri artdıqca, kənd və qəsəbələrdə müasir tələblərə cavab verən mənzillərin tikintisi ildən ilə artırdı. 1985-ci ildə
Mikhail Qorbaçovun SSR Komünist Partiyası Mərkəzi Komitəsinin baş katibi vəzifəsinə seçilməsindən sonra sərxoşluğun və alkoqolizmin aradan qaldırılması haqqında avanturist qərarın qəbulu Azərbaycanda üzümçülüyə və şərabçılığa ağır zərbə vurdu. 1990-cı ilə qədər 107 min hektar üzümlük, yəni respublikadakı üzüm bağlarının 40% məhv edildi. Azərbaycan iqtisadiyyatına 4 milyard manatdan çox ziyan dəydi. Bəzi şərabçılıq müəssisələri tamamilə bağlandı. Bəziləri isə profilini dəyişərək daha az gəlir gətirən şirə istehsalı ilə məşğul olmağa başladılar. Azərbaycanda üzümçülüyün inkişafına növbəti zərbəni isə xəyanətkar qonşularımız vurdu. 1992-ci ildən başlayaraq Qarabağın bir hissəsinin Ermənistan ordusu tərəfindən işğalı zamanı 34 min hektardan artıq üzümlük, onlarla şərab zavodu işğalçıların nəzarətinə keçdi. Sonralar üzümlüklər məhv edildi, zavodlar isə talan olunaraq Ermənistana daşındı. Yalnız 1993-cü ildə Heydər Əliyevin ölkə rəhbərliyinə qayıdışından sonra üzümçülük şərabçılıq sahəsinə diqqət yenidən artdı. Bu sahə tədricən dirçəlməyə başladı. Azərbaycanın qədim üzümçülük zonaları olan Şamaxı, Cəlilabad rayonlarında və bir sıra başqa bölgələrdə yerli üzüm sortlarından ibarət yeni üzüm bağları salındı. 2001-ci il oktyabrın 19-unda üzümçülük və şərabçılıq haqqında Azərbaycan Respublikasının qanunu qəbul edilməsi ilə bu sahəni yeni bazar münasibətləri şəraitində inkişaf etdirmək üçün hüquqi baza yaradıldı. Sonrakı illərdə Azərbaycan Prezidenti İlham Əliyevin regionların sosial-iqtisadi inkişafı ilə bağlı imzaladığı dövlət proqramları aqrar sahənin, o cümlədən üzümçülüyün inkişafı üçün geniş perspektivlər açdı. 2012-2020-ci illərdə Azərbaycan Respublikasında üzümçülüyün inkişafına dair dövlət proqramı da ölkəmizdə üzümçülüklə məşğul olan sahibkarların fəaliyyətini gücləndirməklə yeni üzümçülük təsərrüfatlarının yaradılmasına böyük təsir göstərdi. Azərbaycanın qədim üzümçülük, şərabçılıq diyarı olması və ölkəmizdə bu sahənin gələcək inkişaf potensialı nəzərə alınaraq, Respublikamız 2013-cü ildə Beynəlxalq Üzümçülük Şərabçılıq Təşkilatına üzv seçildi. Mütəxəssislər deyirlər ki, insan kimi torpağın da genetik yaddaşı var. O, vaxtı ilə sinəsində bitirdiyi bir bitkini daha sonralar rahat qəbul edir və onun inkişafına kömək edir. Son illər salınmış və artıq məhsul verən bu plantasiyalar bol məhsul vermiş, sonralar məhv olunmuş üzümlüklərin yerində salınıb və bu heç də təsadüfi deyil. Son illərdə ölkəmizdə özünün ikinci yüksəliş dövrünü yaşayan üzümçülüyün inkişafında məhz bu strategiya əsas götürülür. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən yeni üzüm bağları əsasən ənənəvi üzümçülük rayonlarında Şamaxı, Ağsu, İsmayıllı, Cəlilabad, Gəncə, Qazax və Naxçıvan bölgələrində salınır. Hər il bu rayonlarda plantasiyaların sahəsi 200 hektara qədər artırılır. Bölgələrdə üzümçülüklə məşğul olan fermer təsərrüfatlarına dövlət tərəfindən böyük dəstək göstərilir. Ölkə prezidentinin göstəriş və sərəncamlarına müvafiq olaraq onlara güzəşli kreditlər ayrılır, təsərrüfatların maddi-texniki bazası möhkəmləndirilir. 2022-ci ildə ölkə üzrə üzüm bağlarının sahəsi 50 min hektardan çox olacaq. Üzüm istehsalı isə 500 min tonu keçəcək. Yığılan məhsulun 30% süfrə üzümü olacaq, qalanından isə müxtəlif markalı şərablar istehsal ediləcək. Lap qədim zamanlardan xalqımızın məişətində, təsərrüfat həyatında mühüm rol oynayan üzüm və üzümçülük tətbiqi sənət əsərlərində də əbədiləşdirilib, naxışlara, bəzəklərə çevrilib. Azərbaycan Milli Xalça Muzeyinin kolleksiyasında saxlanılan 1912-ci ildə toxunmuş bu unikal Qarabağ xalçası dediklərimin bariz nümunəsidir. Bundan başqa muzeyin kolleksiyasında üzümçülüyə həsr olunmuş Sovet dövrünə aid daha iki sənət əsəri var. Üzümü haqlı olaraq torpağın və günəşin övladı adlandırılır. Bərəkətli Azərbaycan torpağının şirəsi ilə ətə qana dolan, günəşin istiliyi ilə şirinləşən bu möcüzəli bitki
Tanrının xalqımıza göndərdiyi ən gözəl neymətlərdən biridir. Bu elə bir neymətdir ki, heç vaxt onu əkənin, səbirlə becərib qayğısını çəkənin əziyyətini itirmir. Həvəslə yığılan günəşli salxımlar yurdumuza hər giləsi boyda istilik, hərarət bəxş edir.